Xəzər TV-də yenidən sud havası. Son dəqiqə məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Təsir dairəsi verilişində yenidən gərgin anlar yaşanıb. Ola yazır ki, proqrama problemin həll olunması üçün müraciət edən Zəminə adlı xanımla ekspert Anar Vəzirovun arasında mübahisə yaranıb. Bu zaman Zəminə xanım masanın üzərindəki su şüşəsini ona doğrultulayıb. Anar isə butulkanı yerdən götürərək qadının üzərinə doğru gəlib. Tərəfləri mühafizə çayırıb. Qeyd edək ki, analoji hal bir neçə ay öncədə yaşanmışdır. Eyni proqramda Anar Vəzirovlu və vəki Şəfiqə Nağıyeva bir-birinə su atmışdılar.